Təkcəsə salam masanın üzərində bir ədəd tapancaya bənzər HP-nin G6 2000 seriyası bir anakartı var. Bildiyiniz kimi ümumiyyətlə HP-nin əvvəlki modellərində tamamı deyil. Əvvəlki G seriyasında, Pavilion seriyalarında bu tapancaya bənzər bu tip anakartdan istifadə edirdi. Maraqlı bir dizayn var idi və həqiqətən HP-nin özünə məxsus bir dizayn var. Bunun platforması nədir? Yəqin ki, bu anakartını tanıdınız. Bu anakart ümumi olaraq AMD ilə təchiz edilib. Yəni CPU da AMD-dir, ekran kartı AMD-dir. Xroniki tipli bir ekran kartı görünürmü? Görünür yoxsa yox. 3000 seriya üzərində onun ekran kartı AMD 3076-70 səfərləmsə 7000 seriyası və AMD chipset var. Bu modellərdə ümumiyyətlə CPU həddindən artıq çox sinir, çünki bunun CPU-su AMD alındı. AMD mikroprosesordu. Hətta daha sonra göstərəcəm yaxınlaşdırıb. Bunlarda o qədər istili olur ki, CPU, ümumi CPU dövrəsinə bağlı 2 ədəd CPU-nun əlavə blok üçün induktor istifadə ediblər. 2 fazda var əlavə CPU core üçün istifadə ediblər. Ümumiyyətlə onun ətrafındakı hər zaman PCB-nin səthində qızartı olur. Hətta MOSFET-lərin kənarı belə qızarmış formada olur. Bu da ondan xəbər verir ki, bu anakartlar da çox ciddi bir, belə deyim, bu anakart daha doğrusu bu CPU çox ciddi yük altında işləyir. Ümumiyyətlə güclü mikroprosesordur, AMD-nin prosesorları. Sadəcə isinməsi var, o da o anakartın dizaynına görə o soyutma sistemi ona elə də yaxşı soyutmur. Amma performansı olaraq həqiqətən yaxşıdır. Belə anakarta problem nədir? Qida blokuna bağlayıram. 19 xəttində anormallıq var. Yəni qida bloku qorma rejimini alır. Təbii ki, qorma rejimi almasam anormal olaraq 15-19 volt ayna olaraq qısa qapanmaya düşür. Yəni burdan da bilinir ki, ümumiyyətlə anakart start almır. Bu bildiyimiz aşağı bir cərəyan, gərginlik qısa qapanma deyil. Bu ilk ana giriş bölməsində də belə. İlk öncə MOSFET bölgəsini göstərim, daha sonra qida blokunda baxaq, görək anakart tam olaraq nə reaksiya verir. Bu anakarta baxın. Baxın, flux yerlərində qızartı var. Bilmirəm, videodan görünür yoxsa yox, amma gözlə rahat şəkildə görmək olur. Baxın, burada digər nüvələrə verilən induktor. Bunun PCB səthində əmumiyyət dəqiqətən rəng dəyişikliyi olur. Baxaq, görək burada bilmək olurmu? Dikkat edin, sizə rəng dəyişikliyi hiss olunur burdan. Hətta baxın, MOSFET-lərin lehim yerlərinə baxın. Baxın, orada fluxlarda qızarma var. Dediyim kimi, tam gözlə görmək olmur, amma qarşınıza çıxarsa bu yöntəmlə ona baxa bilərsiniz. Belə keçək qida blokuna. Hal-hazırda ümumiyyətlə OVP və OCP-ni aktiv etməmişəm. Bunlar nədir? Bu voltaj, yüksək voltaj qarşı qorumadır. Burada yüksək amperə qarşı voltaj, gərginlik və cərəyan. Hal-hazırda heç birini aktiv eləməmişəm. Yəni, heç bir qoruma yoxdur hal-hazırda qida blokuna. Buna baxın. Anormal vəziyyətdə diqqət edin, anormallıq göstərir. İndi isə bunu aktiv edək. Hər ikisini aktiv edirəm. Əslində, burada voltajın mənası yoxdur. Onsa ciddi bir voltaj problemi yoxdur ki, burada cərəyan qısa qalmaması. Nə isə. Amma aktiv edək. Gördünüz kimi. Mən açıram, o bağlayır. Mən açıram, o bağlayır. Nəysə, davam edək. Giriş bölgəsini yoxlayım. Deməli, baxaq, görək, birinci MOSFET. Birinci MOSFET qaydasında. İkinci MOSFET qaydasında. Müqamətə baxaq. Çıxışın müqamətinə baxıram və MOSFET-imizin çıxışı və. 1.817 torba qarışır, tamam. Robun nə qədərdir? 0.2. Bəli, tam qısa qapanmadır əslində, 10 cinsindən olmalı deyil. Belə, indi isə nə edəcəm? İndiktorlarımıza bir-bir baxaq. Bu indiktorumuz nədir? 3.3 və 5 voltaj indiktoru. 10 cinsindən də normaldır bu üzərindəki olan kontrollerə görə burada 10 cinsindən olur. Batariya dövrəsinə də baxaq. Çünki 19 xəttidir, hamısını yoxlamalıyam. Qaydasında RAM bölgəsi, RAM, bu da qayda. Bu da qaydasında CPU da ola bilər bəli. CPU-nu baxaq. Qaydasında 10 cinsi, CPU yoxdur onsuz ki.
Bu da kaydasında, bu çizeyin indüktörlü, bu da kaydasında. Burada şiş bir indüktörümüz var, bu da CPU'ya bağlı, bu da 10 cinsinin de kaydasında da GPU. Bakırıq ve o 6.7 ohm, bu anormaldır, 6.7 ohm olmalı değil, burada değer yüksek olmalıdır. Digər ekran kartına bağlı ve indüktorumuz var. Bilmiyorum, bu indüktor deyəsən VRAM'ları qidalandırır, ama bu kaydasındadır. Bir de burada bir beləcə indüktorumuz var. Ve bu da ohm cinsinden kaydasındadır. Anakartın diğer üzerinde indüktor var mı? Yoxdur, indüktor yoxdur. Böyle, indi isə nə edəcəyəm? Tamam, multimetre bazır rejimindədir. Ve çıxışı yoxlayıram, bazır. Baxın, kısa kapanmadı. İndüktorlara toxundura. İndüktorlara toxundura, toxundura. Cedək görək, hansında cücülləyir. CPU kaydasında, olsa CPU'da bilmirəm, ama GPU'da oxuyasıdır. Və bəli, multimetrimiz musiqi oxuyur, düdülləyir. Buna baxın. Bu da yaxşıdır. Bu da yaxşıdır. Bəli, qaydasındadır. Və ekran kartı bölməsi. Bəli, ekran kartı bölməsində bir problem var. Ölçümlərimizi etdik və müqavimətdən çıxardığımız nəticəyə görə GPU bölgəsində bir qısa qapanma var. İndüktor problemlidir. Çox ehtimal ki, ya burada SMD kondensator sıradan çıxıb, ya MOSFET sıradan çıxıb, ya da ekran kartı sıradan çıxıb. Ekran kartı belə sıradan çıxa bilər ki, ümumiyyətlə olur da, bilirsiniz nə zaman ekran kartı sıradan çıxıb. Deməli, müştəri bunu 20-30 dəfə bunu salır çıxadır buraq, qida blokunu. Hər dəfə, hər açılanda, onsa qida blokunda da qoruma var, yaxşıca o tərəfdən. Hər dəfə bunu salıb çıxardıqca, yəni konnektoru bağladıqca DC jack-i. Təsəvvür edin, ekran kartına ani bir 19 göndərirsən, hər dəfə 19 göndərirsən, hər dəfə göndər, bu da müəyyən bir yerə qədər. Bəli, müəyyən yerdən sonra ekran kartı olsun, fərq etməz, ekran kartı və yaxud da CPU olsun, sıradan çıxacaq, chipset olsun, sıradan çıxacaq. Yəni, onun qidalanması əgər 1 voltajsa, deməli, ona maksimum 1.2-1.5-ə qədər yüksələ bilər, ondan artıq xoşlanmır. Müəyyən dözə bilər. Müəyyən səviyyədə, misal 3.2-yə dözə bilər, amma o da yaxşı hal deyil, hətta zədələyir bir müddət sonra ekran kartı sıradan çıxır. Bu arada sırf ekran kartına demirəm, bu CPU və GPU, PCH, FCH, yəni AMD-nin chipsetləri və Intel-in chipsetləri fərq etməz. Sırf bu, ümumiyyətlə, BJ tipli çiplərə məxsusdur bu dediklərim, daha doğrusu dediklərim onlara aiddir. Belə, nə edəcəyəm? Belə bir şey edəcəyəm. Təbii ki, burada bizim Altus MOSFET-lərimiz var. Onlardan da qaynaqlanma ehtimalı yüksəkdir. MOSFET-in ikinci MOSFET-imizin çıxışına tel atıb, şiş bir voltaj tətbiq edəcəyim anakartası. Daha sonra termal kameramla baxacağım, görək anakartda nə isinir. Təbii ki, bununla bərabər MOSFET də isinəcək və yaxud da GPU da isinməlidir, çünki MOSFET əgər nasazdırsa, MOSFET-i keçir edir birbaşa ekran kartına. Belə, ümumiyyətlə, bu ekran, bunun üzərində olan ekran kartları çox tip ekran kartıdır. Onsuz da təmirdən sonra bu ekran kartını mən ləğv edəcəyim. Müştərilə də öncədən danışmışam, şərh çəkmişəm ki, bax, bu ekran kartı problemlidir. Ona görə də buna öncədən bağlamaq lazımdır. Çünki təmir edirsən, daha sonra bir müddət gələsidir. Deyəsi deyir ki, hə, sən düzəltdin bu kompüteri, təmir elədin, indi yeni işləmir. O da fəkindən bəlkə də olub. Ona görə də bu sözü eşitməməkdən ötürü bunun üzərindəki ekran kartını ləğv edəcəyim. Nəysə, keçək standart yöntəmələ. Bu arada az öncə yoxladığım bir yöntəm var idi. Çıxışa multimetre bazlı rejimi alıram. Deməli, çıxışa probumu qoyuram. Əgər 19 xəttində MOSFET-in hansısa açıqsa, kondensator problemlidirsə, o oradakı nöqtə ilə induktor nöqtəsi birləşəcək. Çünki bildiyiniz kimi MOSFET-də alt üst MOSFET-lər var. Üst MOSFET açıq olarsa birbaşa düşəcək 19 xəttinə. Belə, keçək multimetrdən, daha doğrusu multimetrdən gərginliyi tədqiq edək. Gərginliyi də 2-3 arası verəcəyəm, ani bir toxunma olacaq, birbaşa saxlamaq olmaz. Əgər termal kamerada çox çiş bir cərəyan çəkərsə, daha doğrusu qida blokuna çox güzi bir cərəyan çəkərsə, voltajda biraz oynamalı olacaq, amanca yüksək vermək olmaz, çünki dediyim kimi ciddi bir fəsad olmasın anakarta. Onsuz ki, ekran kartını ləğv edəcəyəm, nəysə, keçək. Buradakı teli, mənim bir videom var idi, orada da deyirəm, tel atdığınız zaman bu saç düşünə bənzər bir şeylərlə tel atmayın, heç vaxt. Çünki üzərinə düşən yük fərq edir burada. Çünki verdiyiniz oradan cərəyanda çox fərq var.
seçdiyiniz cərəyanda. Çünki incə bir teldən keçərsə bu kabel isinəcək. Bu kabel isindiyinə görə anakart üzərində hər hansı bir istiliyi tuta bilməzsiniz. Yəni bunlara diqqət edin. Tamam, telimizi atdıq. Qida blokundan, qida blokum elə 4.2-dədir. Tamam, 4.2-dən aşağı niyək, 3.2 kimi bir şey nizamlanmışam. Deməli, mənfimiz gəldi bura, müsbətimizi də, ha, termal kamerada baxım. Elə birbaşa mən baxacağam MOSFET-imizə. Desəz ki, nəyə görə üzərində gəzdirmirsən? Əslində, müəyyən bir bilgi və təcrübədən sonra bilirsən ki, ümumiyyətlə, anakartda nə var, nə yox. Baxaq, görək. Nə isinir? Heç bir şey isinmədi, axı. Heç bir şey isinmədi, amma... Maraqlıdır. Bu sizlərdə bir səhv etmirəmsə, kondensator isinir. Maraqlıdır. Çox maraqlıdır. Nəyə görə kondensator isinsin axı? Başqa yerdir. Yaxşı, nə fərq edər ki? Nə fərq edər? Bəlkə də ümumiyyətlə, amma çox qəribədir. Çünki 19 xətti ilə bura səs verməli deyil bazı rejimdə. Yaxşı. Baxıq görək, bu nədir belə isindən? MOSFET-ə də oxşayır, kondensatora da oxşayır. Kamerada bax, göstərim sizə də. Deməli, hal-hazırda vermişəm, tez baxaq və gördüyünüz üçün, baxın, sinmə buradadır, anakartın başqa yerində sinmə yoxdur. Və buradakı, baxın, bu hissə sinir. Baxın, görəş bu kondensatordur. Yox, kondensator deyil. Yaxşı. MOSFET-ə toxunmadan öncə mikroskop altında bir dedim, baxın buna yenə də. Baxın, buradakı kondensatora diqqət edirsiniz. Mən yaxşı görünür, yoxsa yox. Baxın, üzərində artıq xət var. Yəni, çatlama var. Mikroçatdır bu əslində. Yəni, bu kondensator sıradan çıxıb. Çünki MOSFET-i yoxlayıram. MOSFET-də bir problem görünmür burada. Özürüm, MOSFET-i problem görünmür. Yaxşı, bunu anakartdan ayırım mən.
MOSFET'i ayırdım anakarttan. Canım burada, ah yok burada niye yok ayrılmış metalda. Yoxlayaq, yoxlayaq, yoxlayaq. 1, 2, 3. Qısa qapanmadı. Tamam. Məlum oldu ki, bu bizim kondensatorumuz sıradan çıxıb. İndi isə çıxışa baxaq. İndi isə çıxışa baxaq. Voltmetrdən deməli nədir? Hə, müqavimət rejimi. Baxın, görün burada nə var, nə yox. Bəli, düzəldi, artıq kilom cinsindəndir, yüksək bir dəyərdir, 30 kiloma yaxındır. Yaxşı, ekran kartına baxın. Ekran kartı yenə də 6-9'dur. Maraqlıdır, əslində bu qısa qapanma kimi sayılır bu ekran kartı. Bu ekran kartı qısa qapanma kimi sayılır, 7-10'dur. Bu anormaldır əslində. Yaxşı, onsuz ki, dediyim kimi də bu ekran kartı mən ləğv edəcəyəm. Yəni, müştərilər razılaşmışıq, çünki bu sonradan problem çıxmasın deyə ona görə də başdan tədbirimi görəcəm. Belə, indi isə bir qoşum qida blokunu bağlayım, görüm anakartda nə reaksiya var. Anakarta qida blokunu bağlamadan öncə mən 19 xəttindəki bu sıradan çıxan SMD kondensatoru əlavə etməliyim, çünki bu filter kondensatordur. Düzdür, əvəzləməli üçün, baxın burada iki ədəd var, ancaq bu mütləq şəkildə lehimli olmalıdır yerində, çünki burada bunun dəyər fərqi var. Flaksımız ağadır, flaksımız az miqdarda əlavə elətdik və hot edilə bunu lehim dəyəcək. O qədər. Ətrafında flaks varsa onu da təmizləyim. İndi isə üzərindəki olan RAM və CPU-nu lehimi bağlayım, daha sonra qida blokuna bağlayacağım. Qida blokunu bağlamışam və buradakı bizim LED-imiz aktiv olmalıdır ki, biz bilək ki, starta hazır vəziyyətdədir və stand-by power bölməsi, dövrəsi daha doğrusu, normal qaydasındadır. Qida blokuna qayda. Ha, bu arada burada OVP və OCP-ni aktiv etmişəm və hala stand-by rejim aktivdir. Bəli, LED işığımız da yanır. Anakartımızı buradan qısa qapanma edərək manual yolla start verdi. Daha doğrusu bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə. Niyə start almadım? Ha, tamam, anakart start aldı və gördüyünüz kimi 2 amperə qədər yüksəlir, tez qida blokundan ayırdım. Belə, indi isə baxaq görək görüntü varmı? Çox qəribədir əslində, maraqlıdır qısa qapanma, bu induktor göstərir də buradan çıxdı. Belə baxaq görək görüntümüz var mı? CPU qəşəncisini. Qida bloku bağlanılıb. Soyutma sistemində yarı formada yığmışam. Yəni CPU-nun 2 vintini və ümumiyyətlə GPU-nun heç bir şeyini bağlamamışam. Onsa GPU ani startda böyük bir cərəyan çəkmir. Mənə lazımdır. CPU çox isi məhsin. Anakartda start verdi və baxaq görək görüntüm var mı? Şov, görüntü var. Ha, ETSI CMOS reset deyir. CPU çox sinir. Və çox sinir dediyim kimi, çünki 2 vintini bağlanmışam. Əsas odur, görüntümüz var. Yenidən bir start verəcəyəm, amma bu startı tez kəsməliyəm, çünki sinmə çox olmasın. Görüntümüz var mı? Bəli, var və burada sərt diskin olmadığını deyir. Videomuzu artıq sonlarına çatdıq və təmir prosesimiz yekunlaşdı. Hə, bir də ekran kartını bağlayacaq, amma onsuz da onu əlavə videolara, videoda qeyd etməmə ehtiyac yoxdur. Çox qəribədir əslində bizim
girişimizin ilk çıxışında, ikinci MOSFET'in ilk çıxışında bir kısa kapanma göstərirdi və göstərirdi sanki, anakarta belə forma yaranmışdı ki, sanki üst MOSFET açıqdır, oradakı 19 voltaj, 19 xətti birbaşa induktorun üzərinə düşür. Çünki bildiyiniz kimi üst aşağı MOSFET'lərdən sonra birbaşa daha birbaşa induktor gəlir. Yəni çıxışlarına bağlı induktorumuz var. Və maraqlıdır, induktoru göstərirdi, o bir söz var idi, sağ göstərib sol vurdu, nədir, sol göstərib sağ vurdu, nəsə ondan bir şey idi. Və bizim buradakı üst MOSFET'imizə bağlı bir SMD kondensator, 19 xətindəki bu kondensatorumuzdur və bu da FCH, AMD'nin chipsetinə, AMD'nin chipseti qeyd edim, FCH ayrıdır, PCH ayrıdır, o Intel'dir, o birisi AMD platformada, bu qədər. Belə, növbəti bir videomuzda görüşərik. Başka diyeceğim nesə qaldı mı bilmirəm. Neyse. Teşekkürler. Baxdığınız için sağ olun.